Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycan Milli Konservatoriyasının Muğam Kafedrasının müdiri xalq artisti Arif Babayev səhhətində yaranan problemlərlə əlaqədar təcili olaraq Türkiyəyə aparılıb. Big Az reporta istinadən xəbər verir ki, həkimlər Arif Babayevin Türkiyədə müalicə olunmasını məsləhət görüblər. Qeyd edək ki, xalq artisti ötən ilin sentyabrında insult keçirib. Babayev daha əvvəldə Türkiyənin İstanbul şəhərindəki xəstəxanalardan birində əməliyyat olunub.